Şok şok. Kerem bugün sürprizim var. Bu şəhərdə yumoristik teatrı Jimmy filmindən sonra növbəti ekran işinin premyerasına hazırlaşır. 11 ildən sonra komanda şabaşla ekranlara gələcək. Ssenari müəllifi Müşfiq Abbasov olan ekran işi dekabrın 5-dən bütün kinoteatrlarda nümayiş etdiriləcək. Söhbət iki musiqiçidən gedir. Filmimizdə Rafael Coşkun, bayaq dediyim kimi Samir ilə Vüsal obrazlarında kişi musiqiçiləridir. Biri qarmon ifaçısıdır, biri qoşun ağarı ifaçısıdır. Toylara gedirlər bir kişi müğənnisi ilə. Günlərin bir günü elə şabaşa görə, şabaş bölgüsünə görə dava düşür. Halallıqla bölmür müğənni. Bunlar əsəbləşirlər. Bu əsəbin nəticəsində bir dava olur və bunlar qrupdan aralanırlar. Əslində elə hadisələr ondan sonra başlayır cərəyan eləməyə. Yəni ki, bunların başlarına gələn gəlməz olar olmaz hadisələr başlayır və filmin belə deyək də ondan sonrasını danışmırıq. İnşallah 17-18 əziz Xarkovlular sizi gözləyirik həmin konsertdə. Ondan sonra da biz gedəcəyik Yekaterinburq şəhərinə ayın 21-i, dekabrın 21-i konsertimizdir. 28-29 dekabr tarixlərində isə bu şəhərdə Naxçıvanda səhnəyə çıxacaq. Tehran Orucoğlu, Firdovs Mərdanov, Baku TV.